Şəhid əskərimiz Çingiz Qurbanov Qusar şəhərindəki Şəhidlər Xiyabanında dəfn olundu. Mərasimdə Müdafiə Nazirliyinin Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin Qusar rayon icra hakimiyyətinin rəsmiləri, Milli Məclisin deputatları, şəhidin döyüş yoldaşları və rayon ictimaiyyətinin nümayəndələri iştirak etdi. Dəfn mərasimində izdiham yaşandı. Çıxışlarda qusarların işğal altındakı torpaqlarımızı azad etmək üçün Ali Baş Komandanın əmrinə hər an hazır olduqları bildirildi. Şəhidin valideynləri torpaqlarımızın azadlığı uğrunda canından keçən oğulları ilə fəxr etdiyini, övladının qisasının döyüş yoldaşları tərəfindən alınacağına əmin olduğunu dedi. Bu şəhidlik zirvəsində bugün Çingiz ucalıb. Onun qismətində buydu. O namus torpaq uğrunda belə olub. Bugün gərək hamımızın and yeri bu qəbristanlıq şəhidlər xiyabanı olmalıdır. Və hamımız and içməliyik ki, sabah lazım olan anda Ali Baş Komandanın əmri verəndə bir Çingiz yox, 10 minlərlə, 100 minlərlə Azərbaycanın Çingizləri qalxsın. Şəhidin nəşi torpağa tapşırıldıqdan sonra məzarı üzərinə əklil və tər qərənfillər qoyuldu. Tabut üzərinə çəkilmiş üç rəngli Azərbaycan bayrağı Çingiz Qurbanovun xidmət etdiyi hərbi hissəyə təqdim olundu. Bu bayraq gələcəkdə bizim Qarabağ torpağının azad olunandan sonra orada dalğalansın. Diqqət! Atın! Şəhid Çingiz Qurbanov 1994-cü ildə Qusarın Həzrə kəndində anadan olub. O, Azərbaycan Texniki Universitetində təhsilini başa vurduqdan sonra hərbi xidmətə yollanıb. Çingizin özündən kiçik bir qardaşı var. Elnur Abdurrahmanlı, Ələkbər Məmmədbəyov, Sahib Məmmədov, Qusar. Qələbə əzminəm, ayrılıq.